Bir bir şey eylemişim, zulüm sevmişim. Biriniz gelmezsiniz. Niye soğundursan, evlenmez boş gibi. Ben kolumu bırakabilmezsiniz. Bezmişim daha. Gedirme prezidentime bir radyet eyleme. Ne gel kolumu bulursan. Zaman oğlan sen. Ne demeliyim ben, bir yıl yarımda ben burada iç zulümü çekerim. Bir balam gol kesmişim sen, gelmem kolumu bulursan. Kırıksın benim kolum. Üzgünü yetiyorum eve git. Siz gecesi takdim edeyim, ya kusursuz. Ya ben kandaşımız. Buraya çıkan Fatyalar oğlum. Yediler ben derslerde ya tutam. Bugünkü günde benim kulak asan yoktu. Bugünkü günde hiç zulümü çekerim. Ben evde kalmışım yetim şimdi. Problemimiz nerede? Bir yıl üç aydım ben, problemim ne pensiyası verirler. Ne veteranlık mı verirler, ne ehliliği mi? Müracaatla 200 tane ben tuta yazmışım. 200 defa müracaat eylemişim. Ne müdafiye naziri ne öbürsü kabul eylemiş. Ha şey işte, ben sebep o dışı Canan Prezident dediğini hiç şey temel eylemez. Bazı memurlar, bazı memurlar hamsi yığılıklar ora, kapının ağzına 10 tane akrana koydular. Giden sinemek teli ben de teli. Sizin ne demişler, ne anlaşmışlar, neler ben denemişler? Ne ben deneyecekler, büyünleri sağ olsun prezidentin malici olurum. Bir yıl üstüydü ben kostaldan çıkmamışım. Gol kırıktı, ben golüm kırıktı, haberim var ki ben golümü kattıysam. Ben kılçalarım. Nerede kırılsın? Esirlikte olan mı? Esirlikte. Ben çifte gelmemişim ki. Birinci günden benim kılçalarım ayağımın altında durmuş. Bir yedi yıl ben Ermeni'nin içindeki salamat gelmişim. Benim kolumu vurursun. Ne bulurlar? Milis sen. Devletin kanunu çekmesin ötürü. Ondan ötürü gelmişim. Ben prezidentimin kabuluna getireyim. Ben çeyeceğim sözümü. Hem şey böyle bir adı verirler. Bir yıldır. Ben üç aydır ben ışığımı gazımı kesirdiler. Nuruz Bayram'da yiyip içirsin. Ama ben gazı şeylemişim. Benim ışığımı gazımı kesirler. Niye? Ne garipmişim, Ermeni'ye cüllatmışım ona göre. Ben 7 yıl gözlemişim Azerbaycan için. Cenab-ı Prezident beni azat edilecek. Ben bugün için diyecek sözüm, kabul olun değilesi sözüm var, diyeceğim. Onu da bugünler diyeceğim. Benim hiçbir tane ne pensiyem ne vermirler, ne halilliğimi vermirler. Ne bir tane mamur et, bir yıl yarım gelenden beri kapma sütleyen yoktu. Işık mı gelip kesirler, niye kesmediler? Gazımı kesirler, niye kesmediler? Suyumu kesmediler, niye kesirler? Ben bütün halka bir müracaat ederim. 7 yıl gözlediğini şahit benim. Gelmişim. Ermeniye kanalından bir gün ona göre ben kolumu kaslayıp kırırsınız. Ölmem. Böyle de ölmektense böyle öleceğim. Bu en Azerbaycan'da ölmem ben. Böyle. Ölmeye gelmişim. Bir gün öleceğim de. Hazırdasınız Bakışehir'de yaşıyorsunuz. Sınav yolunda. Ben Gostal'dayım hazırda. Hayır, hiçbir olmuyor. Hiçbir şey olmuyor. Hiçbir büyücü güne kimi benim kapımı açık diyen yoktu ki. Ölmüşsen kalmışsan. Büyücü günde benim zamanı Noruz Bayram geçirdi. Ben sevindiğimde ben bazı kardeşim gözlerim getireme bakma bir lokma çörek verecek. Ben hava gözlemeliyim. Hava kaçımı neden ötelim? Cemaatin 34 tane uşağına bakın. Ama birinci cinde ben bir kızıma ben bir yere el tutabilmirim. Bakabilmem ben bir tane kızıma. Şahbaz Bey siz hazırda Bakışehir'de yaşıyorsunuz yoksa Tertar'da? Bakı'da. Bakı'da kızınız orada kesirler yoksa nerede kesirler kızı kalınızı? Bakı'da. Cenab-ı Prezident verdiği evin ışığını. Ha siz evle temin edeyim ben. Vallahi ben tutulan ile Cenab-ı Prezident ev verip diye. Müşrik kasabasında. Onu da tavşırlattı. Gelip birinci günde ışığını da kesirler. Gazında suyunu da. Noruz bayramınca akşamı benim evimde ışık yanmıyor. Ben rayonun gözlemişim. Bacım kardeşim gelsin benim evimin içini yandırsın. Niye tutuyorsun? Borcu çoktu. Ödeyebilmirim. Hiç yerden gelirim yok işlemirim. Kol kırık, kılça kırık. Benim hamsi bir tane salavat yerim özüm bize her renmeyendi. İç alak yok ermeni vırık dağıdım. Bir yıl üç aydın benim gospitaldan maraklanır. Hamsi salavat yerim yok. Şahbaz Bey, malicemiz nece yaparılır? Malicemiz sağ olsunlar, yaparlar. Malicemle ne verir vakit? Ben büyücü içinden malicemle hiç ara çıkmış. Sizden? Ölmeye. Teleflerim oldu ki öyle. Ermeni de ölmemişim, bir de ölmeyi isteyeceğim. Tepemi dağıdasın. Ne diyeceğim? Ölmek istedim. Ölüm. Beni ölmekten sen 7 yıl ölmemişsin. Gel burada öleceğim. Şahbaz Bey, Respublikanın yeğesi var. Bizim prezidentimiz var. Ben ona inanmam. O kişiye neyse de müracaat mektuplar yazmışam. Telgrama da vurmuşam.
göndərirlər Qaradağa, Qaradağda ağzını tutur bir tərəfə göndərir. Bir dənə cavab almamışam ki, hə, sənin işin düzələcək. Qaradağın icra hakimiyyəti də, o birisi də İradə xanım da fikir onda, deyir get Kəlbəcər alanda, Kəlbəcərdə ev alarsan, işığını da verir, gətirər suyunu da. Şahbaz bəy, sizlə bərabər əsirlikdə qalan digər belə deyək, əsirə münasibətdə, yəni sizə münasibətdə onda vəziyyət yətərdir. Mən bugünkü gündə ancaq özümün problemlərini deyə bilərəm. Mən onlarla əlaqə qospitaldan çıxa bilmirəm ki, mən özünü nəsə deyəm. Günləri cazı alıb çıxmışam ki, bax, günləri gedirəm, öyləm. Evdə ölməkdənsə belə. Mən nə görə müşriqdən bıraqım, piyada gəlmişəm. Piyada gəlmişəm. Mənim cimdə bir maçum yoxdur ki, oturam mən maşından gələm. Mən bir il, 3 ayda mən gələndən 3 yılımı çəkib bir yerə çıxa bilmirəm. Hamı mənə gülür. Sosial Müdafiə Nazirliyi tərəfindən sizə hansı bir iş təklif olunub ümumiyyətlə? Süpürgəçi. Süpürgəçi bir yığmaq təklif olunub. Bir də oradan elə mənim axırıncı 10 illik istisac istəyirlər məndən. Erməndə əsirli olduğum haqqında istisac istəyirlər ki, 10 illiyin onu verəcəklər. İstisac onu ancaq istəyirlər ki, o çatışmır. 130 manat pensiya kəsirlər mənə. Bugünkü gündə. Yaşaya bilirsiniz mi 130 manatdan? Yəni hansısa bir sosial probleminizi həll edə bilirsiniz? Düzələr ki, mən ondan atqaz eləmişəm. Mən ondan atqaz eləmişəm. 130 manatdan kimdir ki, bir dənə çimşka pulu eləmir bazara getsən. Çörəyi, yolu, pulu mən gündə qostrala gedirkənlər. Gündə. Safaş bəy, sizə süpürgəçi işləməyə kim təklif etdi? Məşğuliyyət. Dedi, gəlin orada iş tapışıb, 160 manata gedib şeydə işləyəsiniz. Arvatlar süpürəcək, siz də lapedə turlayasınız, yüngül işdir. Qolunuz qırıq olduğuna görə yüngül işdə ancaq odur. Siz nə istəmişsiniz, məsələn, siz nə deyirsiniz? Aşıq, mənim heç də sağlamlığımı versin, o 2013-cü ildə ki, mən gedib fəalə işləyəcəm. İşləmişəm də mən fəalə. Mən işləmişəm, fəalə də işləmişəm, nökərçilik də eləmişəm, mal da otarmışam, amma mən belə günə düşməmişəm. Çünki sağlam bədənim olubdur mənim, bütün hamı tanıyır. 7 ildə iç zülmü çəkib, dəmir üstündə yatıb, bugünkü gündə gəlib mən iç zülmü çəkirəm. Nə görə? Xeyr, mən Tətər rayonundayam, qeydiyyatda. Günləri milisiyalar götürdə elə bilməsinlər ki, bugünlə qutarım. Günləri mən deyirəm, ölümə hazırlaşmışam. Günlərdə indi alıblar, sabah da od vurub yandıracam. Gəlsək şəkələ baxa bilərsən. Mən heç nədən qorxmuram, nə çəkirməm. Vərəb çəkməkdənsə, belə ölüb bir yolu çəkmək qutarmaq yaxşıdır. Qoy hamı da bilsin ki, neyin eləm belə yaşamaqdansa yaşamamaq onunla yaxşıdır. Gecəni nələr çəkirəm, bu hava buludlaşdıqca mənim qolum qıçağımın ağrısını kəsmir. Nədən ötərim? Neynəmişəm mən, kimə nə pis eləmişəm? Erməniyə güllə atmışam, Sahil baba emma deyir, o axırıncı 10 illiyini bil. Nədən ötərim, hardan alam? Paşinənlə gedim, axırıncı spraf qalıb gətirir. İşləmişəm paşinənlə, işləməmişəm ki. Müraciətin kimədir? Müraciətim cənab prezidentə də, şey eləmirsə, mən o kişi gətirirsə, bura anamla, rəhmətli anamla qoşmuşam. 1 yaşında, 7 yaşında qızımı qoyub getmişəm o vaxtda, gəlib onunla qoşmuşam, o da dağılıb, ailəm də dağılıb. Üçüncü gündə ailəm bir qızım məndən orada kömək istəyir, mən onu eləyə bilmirəm, gətirəm Azərbaycana. Anası ilə çıxdı, getdi, mənim ailəm dağıldı, anası gəldi, apardı. Üçüncü gündə mənim ailəmə kömək eləməyə 20 manatım tapıb göndərə bilmirəm. Üçüncü gündə dilənçi ondan çox qazanır. Nə görə bugünləri mənim qolumu qanqırıb qırırlar. Elə bilirlər ki, elə bugünləri qol qanqırıb qırırlar. Erməni kimi qolumu niyə qanqırıb qırırsan? Mənim qolum tak-tak qırıqdır, dəyəm usulda. Qolumda salamat yer var, aramda salamat yer var. Bədənimi çıxardım, qıçalarımı görsədim, görən nə gündədir. Mənim sizin qolunuzu müqor istəyir, yoxsa mülkü vədəqlaşmışsınız? Çünki paltarda idi. Bəli, mülküm deyir ki, getmə prezident aparatına. Nə görə getməliyəm? Mən şikayəti kimi eləməliyəm. Bütün hara gedirsən, sən nazirliyin qapısının ağzında 10-15 nəfər adam durub. Sinəndən nə təhlükəliyirsə, ağız üstə yıxılırsan ora, beton üstünə. Bilmir ki, kimsə, nə sən elə, nə təhlükəliyirsə, gedirsən buradan ora. Keçirsiniz mi, Abla Şəhbaz? Keçəcəm, hə. Mən
şey. Yoksa ben narkomanım, yoksa pilsuprikar. Yoksa neyim de sen diye. Yoksa niye orada gözlem aldın? Aşı ben orada çok yedim. Ben orada çok yedim. Yoksa orada çok yedim. Kristal nikama parasal içeri. Dün çıkart kafanı sana at. Neyse diyesem gene şimdi aç. Tabağına durdur ki yalvar. Yalvar at böyle. Yok he. Ne göre? Başı da atar. Aç başı da ne çok çarpı var. Gelmişim çarpı var. Gösteriş olsun yakınlaşmıyorum. Neden yakın? Niye yakınlaşmalıyım? Ben yakınlaşırım bura. Ne göre benim kolumun içeriyse. Açın. Hansı kömehliği gösterdi? Hansı mı? Aşı 1-3 ayda da gitmişim. Orada gitmişim. Gitmem çağım. Gitmişim müracaatımı dilemişim. Bak bu ama oğlu da düzdü. Reis mavinidir. Kesen de ben gelindim. Kabula burada yok. Biz de kabula geldik. Burada kabul yok da var. Yok he. Gidim orada izahat götürüp ki ben neyse bir cinayet eləmişim. Neyse cinayet eləmişim. Yok hayır. Ben neyse cinayet eləmişim. Sen deyin ki neyse cinayet. Cinayet eləm safarı sal içeri. Yok he. Niye eləmiyor ki? Siz de bağırsınız. Ama o polisten müracaat etmiyor. O polisten cinayet eləmişim. Ben polisten cinayet eləmişim. Yok hayır. Neyse. Yok hayır. Neyse öyle gitmeliyim polisten. Yok, bak reisin yanına gittik, bak sen reis. Buyur geldim. Ben yoktu, fikrimizi orada değil ki. Açık fikrimi diyemişim de, ben bütün hamsını diyemişim. Ben bir cenab var, bak o cenab prezidente inanmam. Ayrı dayıca inanmaz adamı da. Hal hazırda yoktu da canım. Yani olsun da başa. Dur, kabul yoktu da ne inirsin beni? Beni deyip 5-10 dakikadan sonra orada gör. Ne inirim, ben ölürüm de ölmek. Aşı yok, ben ne inirim, şöbeye nedeni tercih edeyim. Şöbeye nedeni tercih edeyim. Ben bir gün işit eylemişim ki, ölmeye. 1-3 ay daha yarın var. Orada çömeği göstereceğim. Aşı çömeği ne göstereceğim? Bunu rehber diyor. Size bize artık söz edeyim. Yok yok, maşına değil. Ben Kristo Büyük diyorum ki Melisa maşında. Melisa maşında hisarı kesme var. Yok ha şahsın niye diyeceğiz? Harç edelim. Bak kesen ne diyeceğiz ki? Kabul asalı diye. Aşk değil, kabul burada değil. Değil, kabul burada değil. Kabul değil, başka da ben size deyirəm, görsün sonda da dön, burada da dön. Dillənəni var yox mən əhlə. Mən bir kəlmə dillənsəm kim niyə deyirsə, döyüb qırpasında orta. Niyə? Qəbul mən o kişiyə söz. Səfəbiz 7 il əsirlik olanda döyülməyi öyrənmisiniz. Pərvərdiş eləmişəm mən. Zəmin açılmışım, açılmam bu evə baxan. Səfəbiz mən, problemimiz nə əlaqədir? Dəvət onu dinləsin, baxılsın. Kimsiniz bilmirəm. Bak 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 kişi qəşəng tanıyır. Bu olmuşam. Hamsını da yazdırmışam. Bu dəfə inşallah ki həllim baxaq. Zəhmət olmasın. Niyə gedirəm o maşında? Mənim o dövlətin başı. Dövlətin maşında yox. Piyada gələcəm mən. Piyada gələm. Gedim piyada gələm. Zəhmət olmasın. Yox maşınla niyə gedirəm ki? Yox maşınla niyə getməliyəm ki? Yox bir su bir kim aparsa narışıqın çıxar bu. Ora getməyəcəm məsə problemimiz nədir? Başqa heç bir şey ola bilməz. Aşı elə burada vurur narışıqdı. O maşınım narışıqdı fəmin. Bu başı nədir? Şahbaz bəy. Şahbaz bəy bir sanla müraciət edə bilərəm. Şahbaz bəy. Bir hansı bir cinayət işini. Ya polis idarəsində yaparım. Polis idarəsində yaparım. Polis idarəsində yaparım. Cinayət çəkim. Yox, bəlkə də ermənin içində qalmışam ona görə aparırlar. Bəri bir şey yox. Gedəcək. Bu maşını bilməyəcək. Bizə gedəcək. Yok hocam. Ya da gidiyorum ben. Kulağınız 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 gelirseniz ara gelsin. Kim çağırsa. Niye? O maşına bir su. Ya ya ben de bilmiyorum. Orada hiçbir problem yok. Onu dostluk yolu otomobiliyle araziden uzaklaştırmaya çalışırlar.
Lakin o ne harap parası vatandaşı? Harap. Hara gidip cehennemden manasıyla yoldaşa hara. Hara geçseler. Hara parla şakaz neyse. Bilmiyorum hara diyenler orada gideceğim. Polise gideceğim. İçeride harada olacağım. Da Allah şerefi. Şakaz neyse. Siz polise müracaat edin bizde. Bu istikameti mi? Nafar o hara parası vatandaşı. Diğer dizide vatandaş hara parası. Hara. Çok yoldan başımdur. Şahbaz Gülüyev mətbuat xidmətini aparırsınız. Kim qəbul edəcək vətəndaşı? Şahbaz Bey, sizə nə deyirlər? Hara gedirsiniz? Hara gedirsiniz? Hara gedirsiniz bilmem. Buradan deyirlər ki, prezident aparatın qabanda durmadı. Aşağı düş. Düş buradan aşağı. Onsuz da ölənə nə fərqi var ki? Ya orada öldü, ya burada öldü. Mən sözümü dediyim, bu bütün xalq eşitdir. Ya orada oldu, ya burada oldu.